Hər gününüz aydın olsun, dəyərli izləyicilər. Topçunun daha bir sayı ixtiyarınızdadır. Bələdçiniz mənəm, Nihat Ağasoy. Həmişəki kimi yenə də futboldan danışacağıq. Bugün studiyamızda futboldan danışmaq üçün gələn qonaqlarımız da var. Futbol Press AS saytının baş redaktoru Elçin Cəlilov və Rekord AS saytının redaktoru Anar Xanlarov bizimlədir. Həftənin mövzusu təbii ki, Qəbələ-Qarabağ maçı idi. Ona görə də ilk öncə bu oyunun bütün detallarını yorumlamağa çalışaq. Elçin həmin oyunda səfərdə olub, çox şey görmüşsünüz yəqin ki, orada və mətbuatın, demək olar ki, mətbuat nümayəndələrinin yarısından çoxu həmin gün Qəbələdə idi. Hansı ab-hava ilə getdiniz, nə görmək istədiniz, görmək istədiklərinizi görə bildinizmi, ümumiyyətlə, toplum şəklində? Sənin şəxsi fikirlərin necə idi? Səfərin 40-dan çox jurnalistin yerləşdiyi avtobus səfərə getdi, Qəbələyə getdi. Təşkilatçı Peşəkar Futbol Liqası idi. Təşəkkürümüzü bildirik onlara. Çünki inanmıram ki, jurnalistlərin öz öhdəsinə qalsa bu qədər kütləvi ola bilərdi, yəni o oyuna medianın səfəri. Belə deyək, qarlı dağlar qoynunda, yaşıl meydanda çox baxımlı bir oyunu izlədik. Təəssürat budur. Daha böyük ajitaj gözləsək də, yaxşı ki, o baş vermədi. Çünki daha böyük ajitajın baş verəcəyi təqdirdə mən elə bilirəm ki, gərginlik olardı. Çünki oyuna qədər ki, ajitaj kifayət qədər böyük idi və tərəflərdən bir-birinə, daha doğrusu bir tərəfdən digərinə atmacalar daha çox olmuşdu. Yəni, naməlum saxlamayaq, bu Qəbələ idi. Qarşı tərəfə atmacalar çox atmışdı. Qarabağ son ana qədər özünün təmkinini qorumağa bacardı. Hər şey meydanda həll olundu deyərdim. Əsas olan da odur. Bəli, oyundan qabaq burada elə müzakirədə bildirmişdim ki, əgər Qarabağ, Qəbələ Qarabağın meydanın mərkəzindəki topla dominantlığına mani ola bilsə, ki, buna həddindən artıq güc sərf eləmək olacaq, agresiv futbol oynaya bilsə, hətta qələbə qazana bilər. Proqnozumuz özünü doğrultdu. Qəbələ eyni, yəni mərkəzdə çoxluq yaratmaqla Qarabağın oyun sistemini, yəni Richard'la hücumun rabitəsini kəsdi, kəsməyə nail oldu. Nəticədə həm də cinahdan agresiv reytlərlə oyunu üstünlüyü ələ almağa başladı və bu üstünlüyü özünü hesabda da göstərdi. Biz demişdik ki, məşqçilərin taktiki savaşı olacaq. Baş döyüş olacaq. Bəli, elə də oldu. Deməzdim, Qurban Qurbanov taktiki baxımdan uduzdu bu oyunda. Sadəcə Qəbələ meydanda həddindən artıq istəyini görünürdü. Bəlkə də böyük rol elə bu oynadı. Daha istəyini görünürdülər elə. Anar, sənin düşüncələrin necə idi oyundan qabaq? Yəni, maçdan nə gözləyirdin? Oyuna mən getməmişdim. Yalnız ikinci sən televizyonu izlədim. Çünki Sumqayıt Azal oyunu canlı izləyirdim stadionda. Amma gəldiyim qənaətli oldu ki, ikincisində gördüyüm oyuna görə gəldiyim qənaətli oldu ki, Qəbələ hər mənimdə götürsə, bu oyuna daha yaxşı hazırlaşmışdı. Həm taktiki planda, həm psixoloji zəhətdən və demək olar ki, bütün komponentlərdə bu oyunda Qarabağı üstələdi. Çünki biz bilirik də, bu cür oyuna tək meydanda oynanmır. Gələ meydandan kənarda da müəyyən vasitələr var. Yəni, Qəbələ rəsmiləri bundan istifadə elədi. Qarabağ, mənə elə gəl ki, gözlədi ki, meydanda cavabını versin, amma alınmadı bu da. Yəni, istəyəməli, oyundan qabaq üstünlük, psixoloji üstünlük, oyun üstünlük, azarkeş üstünlük, hamısı Qəbələ tərəfində. Onlar da bundan istifadə elədilər. Məğlubiyyətin Qarabağ olsun deyə bilir. Çox böyük əksəriyyət bunu artıq yenişi kimi Qarabağın qeydirir. Normal qəbul eləm, hətta bugün dünya səviyyədə klub Barcelona belə müəyyən bir periodundan sonra yenişə keçir. Bu, hər komanda olur. Məsələn, deyək ki, Qarabağ ömür boyu Reynaldo nasıl olmayacaq və yaxud da Reynaldo ilə ömür boyu formada olmayacaq, bunun bir son olmalıydı. Demək ki, yeni bir şey fikirləşmək lazımdır artıq. B variantını işləsə almaq lazımdır. Çünki bugün etraf elə ki, Qriqaçıqın əlində olan heyət daha sambarlıdır. Yəni, Xarvatiya millisinin zor idi bu komanda, yəni Xarvatiya millisinin hər futbolcu çağırılmır, bunun özü böyük üstündür. Qarabağla bu oyun o rolu Almeyda oynamadığınızda hiss olunur ki, Reynaldo'nun gecikdən sonra Almeyda sanki tək qalıb, nəzərlər, Quintana da ağır zədə aldı bu oyunu bıraqdı. Yəni, məncə bu amillər hamısı təsir elədi oyunun nəticəsində. Hər halda Quintana'nın zədələnməsinin nəinki qəbilə ilə bütün oyunlarda Qarabağın ayağından çəkəcəyini haradasa hiss eləmək olardı Elçin əvvəlcədə. Efir vasitəsilə belə görünürdü ki, Quintana'nın yoxluğu həddindən artıq hiss olunur. Canlı necə idi? Canlı da, yəni oradakı ümumi ab-hava, ümumi mətbuat, nümayəndələrin fikri necə idi? Quintana'nın yoxluğunu hamı sezirdi mi? Təbii, Qarabağ topla oynayan bir komandadır. Futbol modelinə, yəni belə bir şablon ifadə də artıq yaranıb ki, oynadığı futbol üslubu modelinə görə Barcelona oxşuyur, yəni sıx qısa paslar.
tamamilə topla oynanılan bir oyun tərzi. Belə də komandanın topla ən yaxşı davranan oyuncusu Quintana'nın olmağı ümumilikdə komandanın oyuna təbii ki təsir göstərəcəkdir. Xüsusən də bu tip komandalar sürətli futbol, aqressiv futbol oynayan rəqiblərə qarşı həmişə çətinlik çəkirlər. Yenə də analogiyanı Barcelona ilə aparsaq, Çempionlar Liqasının son oyununda, yəni Barcelona oynadığı oyunda PSG-yə qarşı, Paris Saint-Germain-ə qarşı oyununu biz gördük. Həddindən artıq aqressiv və son nəfəsinə qədər gücünü qoyan bir rəqibə qarşı Barcelona gördük ki, çətinlik çəkir. Yəni hər üslub arasında fərqlilik var. Üslub var ki, 5-6 üsluba qarşı dominantlıq edə bilər, amma tamam fərqli bir format çıxar və onun qarşısında aciz qalar. Çünki bu komanda oyunudur. Burada 11 nəfərin oyunu, bir deyə də kompakt oyunu oyunun taleyini həll edir. Burada anlaşmalar, burada xətlər arası rabitə vacib rol oynayır. Elə bu məqamda da komandanın ortasında, yəni onurğa sütunu təşkil edən mərkəzdəki oyununu Richard'la Quintana'nın bir-birini yaxşı anlaşmasından və onların əmələ gətirdiyi o tempdən irəli ötürmələrin nəticəsində Qarabağ uğur qazanırdı, qol vururdu. Belə də əsas qol silahlarından biri Reynaldo, onsuz da son aylarda ümumiyyətlə formada deyildi. Amma bu formada olmaya-olmaya son anda nəyisə həll edə bilən oyuncuydu. Nəticədə onun komandadan ayrılması, Rəşad Sadıqov kapitanın meydanda olmaması ki, o özünü Azov böyük faktordur, hər halda çox böyük faktordur, mən düşünürüm. Bəli, tamamilə özünü göstərdi ki, o reydən Azovic çıxdı və meydan mərkəzində, müdafiə mərkəzindəki boşluqdan yararlandılar. Orada Rəşad olsaydı, inanmıram, elə bir səhv buraxılardı. Həm də Richard'ın sanki dirijorluğunu ansambl tam belə deyək ki, qəbul edə bilmirdi, o frekansları hiss eləmirdi. Nəticədə Qarabağın oyununu söndürə bildi rəqib öz aqressiv oyunu ilə, öz tempi ilə. Həm də Qriqarçuk ağıllı komandasını çox yaxşı tanıdığına görə çox ağıllı bir gediş eləmişdi. Biz burada belə bir dilemma qarşısına qalmışdıq oyundan əvvəlki müzakirədəki müdafiənin mərkəzindəki boşluğu necə qaldıracaqlar. Çünki son ümid Ramaldanov da qırmızı vərəq almışdı Zirənin oyunda. Gözlənilirdi ki, bəlkə Murad Musayev də etimad göstərər, yaxud Elvin Camalovu çəkər biraz müdafiənin mərkəzində. Çünki dayaq yarım müdafiəsində müdafiə meyilli dağıdıcı futbolçudur. Amma bunlar sadəcə cüzi ehtimallar idi. Elə oldu ki, Neftçidə əvvəllər Neftçidə meydan müdafiə mərkəzində sınanmış, bir dəfə də millidə o mövqədə Fox'un vaxtında sınanmış Rəşad Sadıqovu saldı və Sadıqov deyərdim ki, ilk 10-15 dəqiqədə biraz sanki özünü oyunun nəbzini tuta bilmirdi. Öz qabında hiss eləməsə də sonradan artıq ümumiyyətlə o müdafiə xətti müdafiə özünü bir-birini daha yaxşı anlamağa başladılar və həm də burada biraz rol oynadı ki, Qarabağın irəlidə rəqibi pressingdə saxlaya bilməməsi rol oynadı. Qəbələ müdafiənin özünü yaxşı göstərməyi. Əgər Qarabağ gücü irəlidə qoysaydı, rəqib meydan rəqibi aid hissəsində qoysaydı, bəlkə də səhv buraxardı, yəni o rotasiya özünü doğrultma bilərdi. Amma elə oldu ki, Qarabağı rəqibin bütün hücumlarını meydanın mərkəzində qarşılamağa səy göstərən Qəbələ bunu alındıra bildi. Yəni ən az Cavid, kapitan Cavid Hüseynovun da bütünlüklə mərkəzin cinahlarında, irəliyə doğru bütün hücumlarda və yaxud komand rəqibin hücumlarında həddən artıq fəallığı da böyük rol oynadı. Demək olar ki, meydanın mərkəzində 4 futbolçu nəzərdə tutulmuşdursa, 5-ci də, yəni obraz isə 12-ci oyuncu kimi Cavid Hüseynov meydanın mərkəzində Qarabağın nəzərdə tutulan çoxluğunu, dominantlığını dağıtmaq üçün böyük rol oynadı. Fiziki cəhətdən də ən gözəli oydu ki, çatdırırdı bütün bunları. Ortada maraqlı bir fakt var, Anar. Hər iki komandanın heyətində oyundan öncə Qəbələ və Qarabağ arasındakı biraz statistikanın incəliklərinə gedək. Bu 41-ci oyunuydu. İndiyə qədər keçirdikləri maçlardan 34-ü çempionat çərçivəsində baş tutmuşdu, 6-sı kubok çərçivəsində. Bu oyunda maraqlı bir məqam oydu ki, iki futbolçu digər komandaya daha çox qol vuran oyuncular idi ki, və bunların arasında da ki, biri Dodo idi Qəbələ tərəfdən, 5 dəfə Qarabağın qapısına yol tapmış futbolçu idi. Reynaldo isə 8 top vurmuşdu indiyə qədər Qəbələ ilə keçirdikləri bütün oyunlarda və onların heç biri iştirak eləmirdilər. Vəlvələdənmi, zəlzələdənmi, biri artıq bildiyin kimi Qəbələdə deyil, digəri də ki, Qarabağın heyətində döyürdü. Oyunun gedişində amma tam fərqli adlar səhniyə çıxdı və orada birinci məqam oydu ki, Fariz Yusifov qolu qeydə almadı. Həmin anda nə düşündün? Yəni, birinci qolu qeydə almadı, sonra orada azarkeşlər qard atdılar Fariz Yusifova. O birinci hissədə baş verdi. Mən oyun qeyd etdim, birinci hissəyə baxmadığımı görə o episodu görmədim. Sonra oyunun videoyu arasında baxdım.
mən belə başa düşdüm ki, orada Fariz Yusuf topun çıxdığını güman eləmişdi alt xəttdən, amma məncə o tələsdi, yəni çünki o mövqeyə baxmaq, o yan xətt hakim nəzarətində bilir, o xəttə nəzarət edir, gərək Fariz Yusuf orada tələsməzdi, o yan xətt hakiminin qərarını gözləyir. Yəni bayraq qalxdı deyib oynamaq olur. Sadəcə o ani bilmirəm nədəndir Fariz Yusuf da təcrübəli hakim, bəlkə ola bilər o hakimlərdən müəyyən qədər həyəcana düşdü. Yəni o yersiz müdaxilələrdə orada, yəni yaxşı ki sonra əlaqə qurdu, əslində ki, yəni ədalət dərk olunur, yəni qol təmiz qol qeyd alındı. Elçin, bunu sən görmüsən hər halda, yəni canlı görmüsən. Orada ümumi apavarı deyirəm, yəni sırf stadionu yox. Rəqib tərəfdarlar, stadionun özü arz olunmaz bir çaxnaşmaya hamilə idimi toplum olaraq? Yəni o epizodda düşündünmü Fariz Yusifov nə isə hakimin üstünə qasanda yenə başlandı? Belə bir şey düşündünmü? İlk dəfə idi ki, Qəbələnin stadionu bu qədər azarkeş görürdü. Yəni hətta Muntianın dövründə onların Avropa Liqası oyunu Qəbələdə keçirilmişdi, amma bu qədər azarkeş gəlməmişdi. 4000 səhv eləmirəmsə rəsmi 4800 tutumlu bir arenadır, amma orada ayaq üstə dayananlar da kifayət qədər idi. Təbii ki, bu boyda ajitaja gözlənilən idi gəlmək bu qədər azarkeşin bu ajitaj qarşısında. Həm də Qarabağın da mən elə biləm ki, son illər ilk dəfə idi ki, səfərdə bu qədər azarkeş dəstəkləyirdi. İmarət fan klubu, digər fan klublar kifayət qədər böyük, belə necə deyərdim, özlərinin tribunalarından o səsküyü çatdıra bildilər. Çaxınlaşma, yaranma ehtimalı təbii ki, böyük idi, çünki artıq bu iki rəqib əsas rəqibdir. Necə ki, əvvəl Neftçi Xəzərlənkənan arasında amansız bir mübarizə gedirdi. Artıq bu iki rəqib çempionluğu bir-birindən son anda qoparacaq həddə gəlib çatırdılar. Amansız mübarizə onların azarkeşlərinə də sirayət eləməkdədir, amma istəməzdik. Yəni, futbolda bunun qarşısını almaq mümkün deyil, amma əlbəttə ki, heç-keç istənməz orada. Amma belə bir düşüncə yarandı mı, yəni ki, bu dəqiqə yenə ara qarşı məhsə bitəcək? Polis müdaxilə elədi, biraz çaxnaşma yarandı, amma orada daxili qoşunların da əskərləri var idi və o Qarabağın fanatları bu çaxnaşmanın böyüdüyü bir məqamda ən böyük əskər, bizim əskər belə bir şuar səsləndirdilər. Sanki birdən-birə hər şey sakitləşdi orada, belə bir ehtiyac duyulan bir emosiya sanki ortaya çıxdı və buradan həm əskərlər, həm polislər, həm də azarkeşlər ümumiyyətlə bir-birinə artıq qardaş oldular o mübarizənin qızışdığı bir dövrdə, bir ərəfədə. Amma lazımlı, istənilən, arzulanan bir həddə gəldi və o həddə də dayandı. İstəyərdim ki, yəni belə gərginlik, arzulanan səviyyədəki gərginliyi bizim başqa oyunlara da sirayət eləsin. Çünki Azərbaycan futboluna azarkeş cəlbi vacib bir şeydir. Çünki futbol pul qazanmasa, pul qazanmasa illər keçdikcə futbolda pul azaldıqca bizim klublar da müflis olacaq. Futbola pul qazandıran da azarkeşdir. Azarkeşi cəlb eləmək lazımdır. Azarkeşin cəlbi üçün biz keçən dəfə də qeyd elədik, Qəbələ klubu kifayət qədər çalışır, əziyyət çəkir azarkeş cəlbi üçün. Digər klublar da çalışırlar. Amma mediada hansısa bir azarkeşin belə deyək, yaxşı mənada qıcıqlandırıcı hansısa informasiyalar gedirmək, bunun üstündə getmək lazım deyil. Mediada da bu işin bilənlər az deyil. Belə bu oyunun bu ərsiyə gəlib çatmağında medianın, deyərdim ki, 99% böyük medianın rolu oldu. Oradan buradan söz atmağa ehtiyac yoxdur ki, qızışdırırsınız, yəni qızışdıran media, elə o qızışdırıcı məqamı da soyadan da yenə də media oldu. Çünki elə jurnalistlər o gərginlik olan yerdə idilər. Hər şey lentada aldılar, saytlarda çıxdı, hamı ayağını gördü ki, jurnalistlər hadisə yerindədir, hər bir anı izləyirlər. Amma heç bir qızışdırıcı addım atılmadı orada, sadəcə hər kəs öz peşə vəsəl borcunu yerinə yetirirdi ki, elə də olmalıdır. Hələ bu minimum imkanların Azərbaycan idman mətbuatı bu işi görürsə, mən elə biləm ki, hansısa bir qalustuqlu şəxslər media söz atmaqdan çəkinsinlər. Əksinə, medianın bu vəziyyətdə, bu minimum resurslarla can qoyub, nə bilim, bu əziyyətə qarşılıq verməyinə sağ ol deməlidir. Ki, Avropada bizim jurnalistlərin, bizim idman mediasının gördüyü işi görmədən onun 10 qat, 20 qatının qazanır. 100% elədi, o fikrinlə tam razıyam. Mən elə biləm ki, bizim medianın bu can paşanlığına, bu əziyyətinə əslində sağ ol demək lazımdır. Anar, digər oyunları özün də dediyin kimi azalınma, növbəti məğlubiyyətini izləyirdin. Belə deyək də, yəni. Çox maraqlıdır ki, mənim özümə belə maraqlı gəlir ki, bu azal bir var ki, heç futbol oynaya bilməyən. Sadəcə olaraq elə bil qara zolaqdadır. Hətta oyunda heç, hər dəfə nəsə mane olur azalın o qara zolaqdan çıxmağını. Əli, əvvəldən bilir də çatınlacaq. Çünki heyətə baxsaq, mən oyundan sonra Tərin Əhmədovdan danışmağa dedim. Demisin, heyət baxımından 2-3 il bundan qabağa götürsək, bu heyətlə medallara da oynamaq olardı bu çempionatda. Yəni, fikir verin. Aqil Məmmədov, Magif Cavadov, Tonkara, Ruslan Əmirzadə, bunlar hamısı bir vaxtlar millidə oynayan futbolçulardır. Sadəcə olaraq indi iş elə gətirib ki, azalda oynayırlar. Mən sizə deyim, yəni
baxmayaraq Sumqayıt qalib gəldi. İkinci hissə demək bütünlər azalmış üstünlə şərəfə keçdi. İki şəxsə mənim üçün gözlənilər üçün, yenə deyirəm, heyət baxımından adlar var idi orada, öz rol var idi. Sadəcə olaraq, yəni ki, hansısa bir oyunda o tilsimi sındırıb qələbə qazanacaq Təlil Əhmədov, amma vaxt da azdır. Düşünmürəm ki, yəni, sonuncu pillədən azal çıxsın, yəni qələbə qazansa da bilə. Mövsümün sonunda bu komanda qalacaq Premier Liqada, qalmayacaq. Böyük ehtimalla yəni ki, qalacaq bizdə, məlum məsələdə hər şey öncədən, yəni bilinir ki, kim çıxmayacaq. Və əgər bu yer qalınsa belə, yəni ki, növbəti mövsüm Təlil Əhmədov normal bir komanda qura bilər və indi yəni ki, sonuncu pillədə olmayacaq. Amma hazırki vəziyyət bəli, vəziyyət budur ki, Azad sonuncu pillədən çıxa bilmir və Sumqayıt tərəfdən vacib əhəmiyyətdə qələb edir, çünki 4-cü pilləyə yüksəldi və zirəyinə 2 xallıq fərq yarandı və həmin oyun mən Azarkeş məsələsində toxunduq, mən deyim, kifayət qədər böyük Azarkeş gəlmişdi, qapı arxasında qalmışlar yerə gözlənilən kimi, baxmayaraq ki, rəqib aşkar adısıdır, azal idi, yəni artıq oyun başlamanın 10 dəqiqə qalmış, tribunlar dolmuşdu. Yəni bu da bizim futbolun belə təzadlı məqamıdır, liderlər oynayır, bəzən gün Azarkeş yığa bilmirlər, amma belə deyək, iddiasız komandan oyunda stadion dolur və Azarkeşlər qalır qapı arxasında. Bu da artıq futbolun ziddiyyətidir, bunu da artıq yuxarıda oturanlar fikirləşməlidir, qrup rəhbərləri fikirləşməlidir. Mən açığım deyim, bayaq Qarabağ Qəbələ oyunundan bağlıq, mən gözləmirdim o qədər ajitaj olacaq, bax mələk gələ yenə də o dərəcədə yəni çoxları fikirləşirik bəlkə nə qədər adam qapı arxasında qalacaq, amma mən düşündüyüm yəni artıq adam gəldi olsun. Mən fikirləşirəm yəni yenə də minimum 2000 Azarkeş gəlsə 2000 3000 təxmin 3000 amma protokolda 4500 yazılmışdı və kifayət Azarkeş gəlmişdi və o mənim üçün gözləməz oldu. Demək ki, yəni nəyə iş aparmaq lazımdır və yaxud da nə bilim müəyyən şeylər var ki, burada artıq o ruslaqlardan istifadə etmək lazımdır. Yəni medianın da rolu təbii ki, böyükdür burada. İndi mediaya bəzən deyirlər, yəni o ən sonuncu, sanki belə deyək də, bu məsələlərdə ən sonuncu günahkar media olabilir, amma nədənsə bəzən istər azar keçdi, klub rəhbərləri medianı ona çıxardılar. Və amma yenə deyirəm, bu vəziyyətdə elə bu jurnalistlər var ki, çalışırlar mən razıyam həmkarımdan. Yəni o vəziyyət ki, kimsə gəlib bir gün çalışsa, ikinci gün artıq bu peşənata çıxar gedər. Yəni maddi cəhətdən demək olar ki, bir dayaq yoxdur, çox adam bəzən öz hesabına gedir hansısa bölgəyə oyunu işıqlandırmaq üçün. Yəni gərək bunu istər klub rəhbərləri, istər azar keçdirlər. Başa düşməlidir. Yəni, bunu başa düşüb qiymətləndirmək lazım. Yəni, asan televiziyada işləmək. Bizim çempionatımızda təbii ki, digər oyunlarda olmuşdu. Hər halda sən Qəbələ səfərində olduğuna görə böyük ehtimalla onlarla yaxından tanış deyilsən. Bizim işimiz olduğuna görə, hər oyunun 90 dəqiqəsində baxmasaq da qol epizodlarına ən azı baxırıq, yaxud mübahisəli epizodlar olsa məcburuq ki, buna diqqət yetirir və sevə-sevə edirik, bunu məcbur deyirik əslində. Digər oyunlar, yenə deyirəm, çempionat qış fasiləsindən sonra arzulanan bir temp həddinə gəlib çatıb. Qışa qədər elə bir komandalar... Belə deyildi. Ancaq diqqətimiz qalmışdı Qəbələnin üzərində Avropa Ligasındakı oyunlarına görə. Sanki elə bir digər komandalarda onların tamaşaçısına çevrilmişdi. Amma qış fasiləsindən sonra, bilmirəm nə oldu, nə baş verdi, hazırlığı yaxşı keçdilər, yoxsa nə baş verdisə. Hətta enişə gedən bir... Uğursuzluq zolağına düşər olan Kəpəz belə neftçi kimi qış fasiləsindən sonra ən yaxşı performans göstərən neftçiyə qarşı əməl başı dirəniş göstərdi və xalq qopardı. Kəpəz kifayət qədər yaxşı oynadı həmin oyunu. Hətta Kəpəzin... İzləmirsən mənə oyunu? Bəyəndinmi həmin oyununu? Çox, yəni mən gözləmirdim həmin oyunda Kəpəzin o cür oyununu. O da nəyə görə? Ona görə yox ki, o futbolcudan potensialı ən alınır. Sadəcə Kəpəzin mövcud durumu elə idi ki, o vəziyyətdə, o psixoloji gərginlikdə çıxıb neftçidə hər şey qaydasında olur. Neftçi gəlin etiraf eləyək, bu gün qış fasiləsində ən böyük maliyyəni yatırdılar neftçiyə. Komandanın yerindən qurdular və Elxan Abdullayev kifayət qədər dəstək gördü onu posta gətirən insanlardan. 6-7 legioner, 2 millinin 2 ağabala, Ruslan hamısı millədə bir vaxtlar oynayan futbolcu. Yəni yerlənmiş bir neftçi Antalya'da yüksək seviyyədə təlim məşq toplanışı, hansı ki eyni büdcə Kəpəzə də məyən maliyyə ayırmalı. Kəpəzə demək olar, Kəpəzə qoydular küçənin ortasına yəni. Yersiz, yursuz bir komandadır. O vəziyyətdə çıxıb o psixoloji gərginliyi altında neftçidən xalamaq böyük bir şeydir. Və mənə o belə deyil, qələbəyə bərabər bir şeydir. Və gözləmirdim, bəli, amma etiraf edim ki, həqiqətən də Kəpəz yaxşı oynadı. Sən də qeyd etdiyin kimi bir neçə real epizod oldu. Bunları bir dəyərləndirsə, 3 xalla da gedə bilərdilər Bakıdan. Mətbuatda daha önəmli bir, daha doğrusu xoşa gəlməz bir yeni informasiyalar yayılır ki, bu 19, AFFA-nın 19 yaşlı nümayət futbolçular arasında düzənlədiyi çempionatla bağlıdır. Artıq Anar da bilir, Elçin də bilir, hamımız bilirik ki, bu barədə birinci xəbər deyil və zaman-zaman eyni çempionat haqqında eyni fikirlər səsləndirilir. 19
19 yaşlarından bəri futbolçular arasında ölkə birinciliyində. İki oyunun alqı satqısı ilə, qumara qoyulması ilə bağlı xəbərlər yayılır mətbuatda. Bu nə dərəcədə təbii ki, mətbuat xəbəri yayan mənbiyə hər hansı irad bildirilə bilməz. Çünki informasiya daxil olursa bizim də borcumuz informasiyanı əhaliyə və eləcə də AFFA rəhbərliyinə və digərlərinə kimlər araşdıracaqsa onları ötürməkdir. Bu haqda fikirə. Konkret olaraq Zirə Neftçi İdman bir də 19 yaşlarından ibarət digər oyun. Vətən Sumqayıt maçı var idi. Mən belə oxumuşam. Yəni məlumat da məndə belədir və bu haqda çox maraqlı bir şeydir ki, bu haqda hətta informasiyanı yayan orqandan, Fanatazdan əvvəl də mənim bu haqda məlumatım var idi ki, yəni bu yaxınlarda, bu mövzularda hər hansı xəbərlər çıxacaq ortalığa. Çünki o da olmayan yerdən tüstü çıxmır. Media qaydalarına görə əgər informasiya daxil olubsa, daxil olan informasiya ən azı 3 fərqli mənbədən dəqiqləşdiriləndən sonra onun dərci peşəkar addım sayılır. Amma 3-dən az mənbənin istinadı varsa orada, yəni həmin məlumatda doğru olmaz onun dərcində. Təbii ki. Qarşı tərəf də yəqin ki, mövqe bildirər bu məsələyə. Çünki çox, əgər bu baş veribsə, çox biabırçı bir haldır. 19 yaşların ölkə çempionatını, birinciliyini qeyd elədiniz. Mən bu yaxınlarda elə Zirə stadionunda Qarabağ Qəbələnin 19 yaşlar arasındakı oyuna baxdım. Valla bizim ölkə çempionatından heç geri qalmır. Elə gözəl oyun gördüm, yəni elə taktiki savaş gördüm. Yeri gəlmişkən, millimizin kapitanı Azərbaycan futboluna adını Rəşad Sadıqov. Böyük şiriflərlə yazdırmış Rəşad Sadıqov. Qarabağın 19 yaşlarını çalışdırır və mən həm də onun necə məşqçi kimi necə yanaşdığını baxmaq üçün getmişdim həmin oyuna. Mənə şəxsən zövq verdi oyun. Həm Emin İmaməliyev bizim Finlandiyanın üzərindəki o 1-0 qələbəmizin tarixi qolun müəllifi. Emin İmaməliyev qəbələn baş məşqçi kimi əks cəhbədə yenə də millinin hazırda indi iştirak edən. Çox üzr istəyirəm. Həmin qol haqqında danışanda istər-istəməz bir təbəssüm gəlir adamı. Həmin qolu vurgulayanda mənim beynimə avtomatik olaraq Şahin Dinyevin oyundan sonra verdiyi açıqlama gəlir danar. Yəqin sənin də yaxşı yadın necə gəlir. O başqa bir mövzudur. O bəlkə də Azərbaycan futbol tarixinin ən qeyri-adi açıqlamalarını, qeyri-adi qolundan, gözləmədiyim adamdan gəlmişdi qol həmin oyunda. Gözləmədiyim nəticəri yallaşmışdı. Ona görə Emin İmaməliyevin adı çəkiləndə istənilən halda böyük bir tarixi hadisə düşür adamın yadına. Elə futbolçu ola bilər ki, kariyerasında onlarla qol vurar. O qədər belə deyim, dəqiq, maraqlı, həm də ki, zaman və məkan baxımından qeyri-adi yaddaşları həqiq olunur. Yəqin həmin gün futbol ilahəsi bizim Azərbaycan yığmasının və məhz Emin İmaməliyevin yanında idi, tərəfində idi. Futbolçu kimi qazandığını qazandı, verdiyi töhfəsini verdi, indi məşqçi kimi biz ona uğurlar arzulayırıq. Amma 19 məsələsində, 19 yaşlı futbolçular məsələsində bu çox həssas məqamdır. Bunu, əgər belə bir hal varsa, AFFA-nın şübhəli oyunlarını araşdıran komissiyası var ki, heyəti gizli saxlansa da aşkarladı, qoyduq ortalığa həmin o heyət. Elə birinci o heyətin özündə dəyişir eləməyə ehtiyac var. AFFA-nın komissiyası çox gülünc bir komissiyası var əslində. O komissiyanın nə isə araşdırıb üzə çıxaracağına şəxsən mən inanmıyam. İstəyərdik ki, çünki 19 yaşlılar elə bir mərhələdir ki, 12 yaşından yəni peşəkar futbol terminləri ilə, izahları ilə, nə bilim, götürsək, 12 yaşından başlayırsan futbola və 16-17 yaş ikinci trampolin sayılır. 19 yaş artıq sənin peşəkar futbola qədəm qoyduğun. Sən artıq yeni yetimə deyilsən, gəncsin. İdeal bir, deyək ki, rəqəmdir və o, sən ondan sonra artıq millinin oyuncusu sayılmalısan. Belə bir, həmin yaşda o futbolçuların beyninə belə bir şeyləri salmaq, oradan o çirkin əməllərin oyuncusu eləmək onları çox pis aldı. Azərbaycan futbolunu onsuz da kifayət qədər viruslar, xəstəliklər bürüyüb, elə bir xəstəlik də gətirib düşər eləmək heç arzulanmaz. AFFA əgər bu halı baş verib, verməyib, istənən halda həm bu tərəfdən, həm o tərəfdən araşdırıb, izahat çıxardılmalıdır və ictimaiyyəti məncə bu vaxtda məlumat verilməlidir. Cəmaat insanların xəbəri olmalıdır ki, belə bir hal var, yoxsa yox. Ən azından AFFA araşdırmaları vaxtından əvvəl başlamalıdır. Çünki yaxşı yadımıza gəlir ki, bizim məhz öz idman saytlarımız, öz qəzetlərimiz yazırdılar ki, Azərbaycanın birinci divizyonunda filan oyunlarda filan problemlər yaranıb. Bu, təbii ki, bir neçə adamın gördüyü işdir və orada, belə deyək də, şüllərlər, qumarbazlar, ya öz qazancını güdənlər Azərbaycan futboluna çəkilən o cür zəhməti, o cür zülümü
belə puça çıxarmalı deyillər. Onsuz da UEFA və FIFA bu məsələlərə son 2-3 ildə əməlli başlı sərt yanaşır, agresiv yanaşır. Yerli federasiyalardan qəti sürətdə tələb edir ki, əgər belə hallar, məsəl üçün, götürək son UEFA-nın Azərbaycana göndərdiyi, AFF-a göndərdiyi məktublarda qəti sürət, bəzi oyunların adları qeyd olunur şübhəli kimi. Hansı ki, bizdə olan məlumata görə o oyunların içində Premier Liqa komandaları da var. Yəni, əsas çempionatımızın komandaları var. Bəli, bəli. Var, açıqlanmır sadəcə. O haqda heç bir açıqlama verilmir. Amma bir il, iki il bu araşdırmalar nəticə olaraq ortalığa çıxardılmasa, AFF-ya ağır sanksiyalar tətbiq oluna bilər. Yəni, bunu nəzərdən qaçınmamaq lazımdır. Ya sanksiyalar tətbiq olunacaq, ya da əvəzində başqa kompensasiya istəniləcək. İstəməzdir ki, kompensasiya olaraq bizə nəsə qoparsınlar. Faktlar varsa, UEFA tələb edirsə araşdırmaları, mütləq halda araşdırmalar təxirə salınmadan icra olunmalıdır. Anar, bu çirkabın qarşısını almaq çox mu çətindir səncə? Mən tutaq ki, biz kimisə ittiham eləmirik ki, kimsə ora filan olay fakt olaraq baş verib və filan kəs aparıb, filan qədər pul atıb, bu haqda istənilən halda olduqca inandırıcıdır və yəqin ki, bu mövzu da araşdırılacaq. Söhbət nədən gedir? Bu 19-ların çempionatına düşən virusu təmizləmək mümkündürmü? Yəni, bu artıq virus Azərbaycan futboluna çıxa düşüb və imkan vermək lazım deyildir ki, o virus düşün. Düşübsə, bu yayılacaq. Çünki bu işi görən insanlar bunu öncədən planlaşdırırlar, hansı səviyyədə işə aparacaqlar, haradan başlayırlar, sonra hansı divizyona keçirlər, sonra artıq fikir verir, keçən də birinci divizyon, artıq indi 19 yaşlılara, ya artıq uşaq futboluna qatdılar bu çirkabın içinə. Mən inanmıram ki, bunu AFFA-da, bütün futbolda oturanından bilməsinlər. Yəni, hansısa bir sadə bir jurnalist əgər bu faktı əldə edə bilirsə, gəlin etiraf elə ki, bu AFFA-da oturan həmin insanlar bunu iki ay əvvəldən bilirlər. Yəni, bu sadəcə bunun qabağını vaxtını almaq lazımdır. Lazım deyil ki, UEFA məsələyə müdaxil eləsin. Məsələ, Asıqanlı səhvimizə AFFA-dan bildirmişdilər ki, biz bunun üzərində isə vaxt işləyirdik, şübhələnmişdik. Çox maraqlıdır ki, məhz UEFA-da məktub gəlindən sonra bu ictimaiyyət açıldı. Demək ki, əvvəldən bilirdilər, ya kimlərsə maraqlıdır, bunu örtbasdır eləyir. Və yaxud da sadəcə istəyirmək ki, mətbuata açıqlasın bunu, imzlərə zərbə vursun. Amma UEFA təbii ki, artıq bir müddətdən sonra onu məktub şəkildə göndərəndə, məndə olan məlumata görə UEFA-nın sonuncu məktubu, iki məktub göndərdi. İkinci məktubdə 6 Premier Liqa komandasının adı orada şübhəli oyunlarda iştirak edir. Şübhəli klub kimi adı AFF-ya göndərilib, araşdırılır. Sadəcə olaraq həmin ərəfədə artıq o birinci vizyonda aləm qarşı bir-birinə AFF-ı məyələ gəlir ki, riskə getmədi o açıqlasın o komandanı. Artıq Premier Liqa 8 komanda, 16-sı bu oyunda iştirak edirsə, təsəvvür edin ki, bu sonluq necə olacaqdır. Amma yəni bu məlumat var məndə ki, 6 Premier Liqa klubunun adı hallanır burada UEFA tərəfindən ki, şübhələnirik. Oyunlara qaçır, çünki bilirik, hər bütün oyunları yerləşdirirlər dərhal oyundan sonra. Onlar da baxırlar, izləyirlər. Bu məsələ də var. Birinci divizyonda mən düşünmürəm ki, bu məsələlərdən sonra yenə bu alıq-satqılar, bu şübhəli oyunlar dayandırılır. Bugün də həmin oyunlar gedir. Yəni, izləyirik də son oyunları. Gəlir hər şeydə maçlayabilirəm, var axı o məlumatlar ki, hansı oyunda, hansı oyuna gedirlər, hansı komandalarda bu şeylər var. Yəni, var, yenə də bu məsələ var və mən adı bir misal deyim, ötən gün eşitdim bir məlumat, iki yerdən o məlumat gəlib ki, yəni araşdırın, xaric edirlər ki, araşdırın energetik göyəzən oyunu. Yəni, otdum kasetə mən də baxdım, yəni göyəzən ümumiyyətcə gəl araşdırıb ki, bu günə qədər kimi bir oyunda üçü topurub. Keçən Şəhrusbola səfərdə vurmuşdu həmin oyunda şübhəli oyun kimi ortaya çıxdı. Və bir də energetik oyunu. Birinci sənə energetik 3-0 qalib gəlir, ikinci isə də adi episodlarında 3 top buraxır və oyun bərabərə bitir. Yəni bu outsider olsalar da bir 6 top vurulur. Deyir, mən oturdum, baxdım, kimsə ittiham eləyə bilmərəm. Amma deyirlər ki, araşdırın bunu, axı bu belə şey ola bilməz, bizə məlumat gəlib, onlar da jurnalistdən gözləyir. Biz də buradan bunu deyirik, yaxdırıq ki, belə bax siqnal var, bu oyunda qalqın, araşdırın, görün, bu necə olur, nə baş verir orada həqiqətində, niyə ikisə bu cür qutarır? Futbolda oraya olan şeylərdir, amma axı məhz bu şübhəli oyun kimi bu təqdim olunur və nəticə bu cür olur. Araşdırmaq lazımdır. Yəni, bu oyunda bu oyunlar gedir. İndi bu 19 liqasını sıraya edəcək, demək istəyir, 17 milyonlara qata bilirlər. Uşaq futbolu artıq belə deyil. Uşaqlar indən 17 yaşındakı futbolu artıq o psixologiya beyninə girəcək ki, mən artıq bu çirkabın içindəyəm, nə bilim. Yəni, bunun sonu hara gedir, çıxır, bunu qabağını almaq lazımdır. Gözəl də bilirlər kimlər bu işlə məşğul olur, kimlər bu işin arxasında, bunu da gözəl bilirlər. Qabağını alsınlar, almaq iqtidarına deyirlərsə, hüquq mühafizə orqanlarına müraciət eləsinlər, dövlətin köməyinə ehtiyac duysunlar. Çünki bu sonda gəlib belə bir partlayış ortaya çıxandan sonra biz yenidən qayıtmayaq əvvəl ki, o dönəm ki, deyirəm ki, UEFA-nın sanksiyalar olsun, ölkədə futbol olmasın, yenidən o dönəmə qayıtmayaq biz. Çünki ondan sonra ikinci əvvəlin altından qalxmaq çətin olacaq. Elçin, bizdə ümumiyyətlə, məsəl üçün, bayaq sən qeyd elədin. Tutaq ki, Rəşad Sadıqovun komandasının maraqlı bir komanda formalaşdırıb öz üçün. Yəni ki, Azərbaycan futbolunda az sayılı şəxsiyyət futbolçulardan biridir. Məsələn, mən Rəşadın əvəzinə hətta sözlə verə bilərəm ki, o Rəşadın komandasında elə bir
hadisə baş verə bilməz. Yəni, mən Rəşadın komandasına onu bir şəxsiyyət kimi, bir futbolçu kimi tanıdığım üçün tam onun adından da danışa bilərəm ki, Rəşadın komandasında ona bənzər nə isə baş verə bilməz. Amma 19 yaşlıların çempionatının belə çirkaba girməsi doğrudan da biabırçı vəziyyətə çatdırılır. Bir xırda fakt var ki, tutaq ki, bizim 19 yaşlılardan yaşlıların çempionatında müxtəlif qumarxanalara, müxtəlif canlı oyunlara hesab götürən kontorlara oyun göndərən şirkətlərin əməkdaşları çalışır. Yəni, bu ki, faktdır. Yəni, burada 4 kameranın, 3 kameranın oyunu çəkirlər. Azərbaycan 19 yaşlardan ibarət, futbolçulardan ibarət çempionat ümumiyyətlə yayımlanmır da, bildiyimiz ki. Yayımlanmır və sonunda çəkiliş də bilmirəm, olur ya olmur, anar, dəqiq bilmirəm. Amma klubların özləri ola bilər ki, nələrsə çəksinlər, amma istənilən halda yəni, görüntüləri də əldə eləmək olur və hansısa tutaq ki, Ukrayna saytından və yaxud da ki, hansısa Çin saytından 19 yaşlardan ibarət Azərbaycan çempionatının oyunu yayımlanır və bu da nədir? İstənilən halda qumardır. Oyunun qumara qoyulmasının qarşısını almaq üçün birinci qarşısı alınmalıdır həmin şirkətlərin əməkdaşlarının nə ilə məşğul olduğu araşdırılmalıdır. Hara çəkirsən, niyə verirsən, niyə mənim çempionatımın oyunu ötürülməlidir hansısa qumarxananın kontoruna? Ümumiyyətlə, 1985-ci ildə Frank Taylor bir kitab yazmışdı, Peşəkarlar kitabı və orada qeyd edir ki, futbol harca 50-ci illərdən bu yana belə bir çirkaba bulaşıb ki, yəni bookmakerlər nəzərdə tuturdu və bu çirkab 2000-lərdə futbolu ümumiyyətlə tamaşaçını futboldan uzaqlaşdıracaq. Belə görürəm ki, deyəsən elə futbol ora gedir. Çünki 90-cı illərdə stadionlara dolan ölkənin dünyanın ən baxımlı çempionatlarından olan Serie A. Orada şübhəlilər oldu, Juventus və digər Inter və Milan Fiorentina düşürüldü B və C seriyalarına. Digər ölkə çempionatlarında böyük beşliyin ölkələrində müəyyən şübhəli oyunlar üzə çıxdı, qalmaqallar yarandı və biz görürük ki, hazırda dünyada yalnız Premier Liqada stadionlar deyə əksərən dolur. O da sırf Böyük Britaniyada həmin adada ümumiyyətlə nəinki futbol, rəqbidə dövr eləyən pul böyük yarışlarda dövr eləmir. Ümumiyyətlə, bunlar marketingi tamam başqa cür qurublar, struktur tamam başqa cürdür. Fikrimi tamamlayayım, yəni futbola bu bookmaker anlayışı gələndən sonra bu bir böyük mafiyadır. Futbolu idarə edir, yəni böyük futbolu idarə edir. Böyük də burada pullar fırlanır. Amma bizim kimi 3-cü dərəcəli futbol ölkələrinin belə bir prosesdə oyuncağa, yəni dırnaq arası oyuncağa çevrilməyi arzulanmazdı. Çünki bizim futbolumuz o nəfəsə çatmır. Kobud ifadə eləsək, deyək ki, böyük beşli ölkəsinin hansısa bir güclü komandası bu 7 tur istədiyini qazanar, 8-ci tur nəsə eləyər. Nəyəsə görə nəsə eləyər, başa düşdük. Laf belə, çox ifadə eləməksə. Amma rejissorumuz da bayaqdan işarə edir ki, bizim vaxtımız sona çatır. Artıq çatıb da, daha doğrusu. İstəməzdik ki, belə bir mafiya oyunlarına, o vaxtımız yəqin ki, mafiyanın işidir, tez belə bir məqamda bitdi. Amma istəməzdik ki, Azərbaycan kimi 3-cü dərəcəli futbol ölkələri qeyd eləmək istədim ki, o sonradan nəfəsi çatmaya bilər, çatdırmaya bilər o xalları qazanmağa, yəni hansısa bir xalı satsan, sonradan onun yerini bərpa eləməyə çatmaya bilər. Ona görə də biz çalışmalı futbolu inkişaf elətdirək, təbii yollarla, təbii qazanc yollarla. Qalanını saxlayaq növbəti verilişlərimizdə 100% müzakirə eləyəcəyik və hər tərəfli şəkildə. Anar, sənə də təşəkkür eləyirəm gəldiyin üçün, Elçin, sənə də təbii ki, təşəkkür eləyirəm. Sağollaşmaq vaxtı da həmişəki kimi çox qısa. Sağ olun, dəyərli izləyicilər, sağlıqla qalın.